aradandan çıxıb. Görünütlər Şəmkir rayonunda yerləşən mağazalardan birindədir. Şəmkirdə 3 mağazanı qarət edən Ağstafa sakinləri əvvəllər məhkum olunan Eldəniz Qasımov və İlhamə Qasımova polis tərəfindən saxlanılıb. Keçirilən istintaq əməliyyat tədbirləri nəticəsində məlum olmuşdur ki, saxlanılan şəxslər cari ilin may-iyun il ayında Şəmkir rayon mərkəzi bazarında 3 mağazadan 59 dəst ümumi dəyəri 2160 manat məbləğində qadın paltarlarını oğurlayıb, həmin şəxslərin digər şəhər və rayonlarında analoji cinayətlərdə iştirak edib-etməməsi istintaq əməliyyat yolları ilə araşdırılır. Araştırmalar zamanı o da müəyyən edilib ki, qardaş və bacı Şəmkirdə bir mağazanı 2 dəfə qorad etməkdən belə çəkinməyiblər. Əldə etdikləri geyim əşyalarını isə müxtəlif ünvanlarda dərdəyəməzə satıblar. Hansı mağazın yaxşıdır? Mən də özüm qavaqna deyirəm, girəcəm. Girəcəm. Məndən 15-20 metrdə ara verərsən, sən gəlib girərsən. Mən də ayıraram kim gələrdim, dedim bu neçədir? Deyirdim, deyirdim məsələn 15 man, -mə, 20 man. Deydim, onun biraz böyük razmeri varmı? Ya başqa rəngi varmı? Bu da deyirəm, həyə var, beləsi var, beləsi var kumara razmirə qədər, irəngə qədər. Boynağımı götürürdüm, kloka qoyurdum. Mən qavaqla gedirdim, mağazina girirdim, ta seçirdim. Çünki o orada paltar zaddı nətərdi. Mən girdim elə güya paltar razə baxıram. Bu da elə belə gəldi, danışdırdı. Çünki ayrı adamdı bu. Danışdırdı zədilədi, pal paltar zaddı həmən adamlardan. Mən də götürdüm, getdim. İndirilmə zamanı onlar yaşadıkları Ağstafa və qonşu Qazax rayonunda da analoji cinayətlər törətdiklərini etiraf ediblər. Bacı və qardaşın əməlindən zərər çəkən şəxslərin yaxınlıqda yerləşən polis orqanlarına, eləcə də 102 zəng mərkəzi xidmətinə məlumat vermələri xahiş olunur.